Salam dəyərli YouTube izləyicilərimiz, bugün sizə şəxsi tikili, yaşayışlı əşyaları ilə birlikdə satışa çıxan həyət evimizi təqdim etmək istəyirəm. Evimizin yerləşdiyi yer Abşeron rayonu, Məhəmmədli qəsəbəsidir. 2 sot torpaq sahəsində yerdən kürsüdə tikilib, evin içində də, həyətində də sanitar qovşaq var, 4 otaqdır. 100 kvadrat evin ümumi sahəsidir. Qazı suyu işığı daimidir. Az öncə də qeyd etdim ki, mərkəzi kanalizasiya sistemi var. Maşın girən həyəti var. Ev hər tərəfdən kamera sistemi ilə təchiz olunub. Əşyaları qeyd etdim, ancaq elektronika götürüləcək. Evdə istilik sistemi kombidir. Otağın biri həyətində addelnidir. Onu da sizə videonun daxilində bütün məlumatları göstərib izah edəcəm. İnternet sisteminə qədər hamısı var. Tam hazır girib yaşaya biləcəyimiz evdir. Buradan evin ətraf hissəsinə yenə keçmək olur. Arxa tərəfdən də ev ön hissədən də kamera ilə təchiz olunmuş evdir. Bu həyətdə yerləşən bir otağı qiyməti cəmi 53 min manatla satışa çıxıb. Real alıcılarımıza hələ biraz dindirim olacaq. Hər tərəfi yaşayış olan yerdədir. Marşrut yolundan evə qədər 1 kilometr məsafədir. Yəni, marşrut yolundan biraz içəridə yerləşir. Amma videodan da görürsünüz, evin hər tərəfi yaşayış sahəsidir. Qiyməti 53 min manat, sənədi torpağın çıxarışı. Əlavə sualınız olarsa, buyurun, zəng edərək məlumat alın. Bu da həyətdə yerləşən sanitar qovşağı. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.